Gözəlçələrimiz çıxıb. Karnika Sklenar. Mübarək olsun, xeyirli olsun. 2025-ci ilin gözəlçələri dostlar. Baxın. Gözəllər gözəli. Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Deməli dostlar, baxın, fevral ayında arıları sıxlaşdırdığımız zaman bəzi az ballı çərçivələr kiflənmiş. Baxın, bu cür çərçivələrdə ən azı bunda 1-2 kiloqram bal var. İndi dostlar, bu balı, bu çərçivələr aradan çıxarılmalıdır. Yəni bu çərçivələri saxlamaq olmaz. Mən bunları saxlanc yerdə saxladım qışda. İndi yazdır. Bu ballı çərçivələri üzərini, möhrünü açıb və ara kəsmə taxtasından boşluq tərəfdə saxlayıram ki, arılar bu balı yesin, çəksinlər içəriyə və bu çərçivə boşalandan sonra bunu biz əridəcəyik və mum əldə edəcəyik dostlar. İndi baxın, bu çərçivələri ola bilsin arı pətəklərində də bu çərçivələrdən var. Yəni aşağı küncləri kiflənmiş, amma ballı çərçivədir. Baxın, siz o ballı çərçivələri çıxarın və o çıxartdığınız kiflənmiş az ballı çərçivəni o qaydada ara kəsmədən bu tərəfdə qoyun ki, baxın, üzərini bir qədər bu cür möhrünü açıb, amma biraz tez bir zamanda etmək lazımdır ki dostlar, yəni arılar bir-birinə hücum baskı etməsinlər. Mən indi bunu sizə göstərmək üçün burada edirəm. Yəni çəkilirəm bir tərəfli, bir qıraqda bunun üzərini möhrün bu cür açıb, yəni bu cür dostlar, baxın, öz arı ailələrinizə ara kəsmə taxtasından bu tərəfdə qoydum və bu ailə dərhal başlayacaq o balı oradan çəkmək və yeni çərçivələrə vuracaqlar o balı dostlar. Həm də arılar burada artıq gəlirin olmasını hiss edib, yəni şərbətlə yemlənməkdənsə, baxın, bu cür əgər çərçivələriniz varsa, təbii ki, belə ailələrə dostlar verin, amma möhrün bir balaca açın. Çünki arı özü möhürlədiyi çərçivənin möhrünü açmaq onun üçün çox çətin olur. Çünki onun üzərinə gərək arılar, çoxlu arı yığışsın ki, o möhrü isitsin və onu açsın. Baxın, əgər istilik deyirik də, indi döşəkcə və yaxud penaflex varsa, o penaflexi də ballı çərçivədən o tərəfdə saxlayıram. Yəni bu boşluq tərəfdəki soyuq kütlə bu tərəfə gəlməsin. Baxmayaraq ki, yazdır, yenə bütün bunları mən qoruyuram dostlar. Ona görə çalışın ki, bunlara yol verməyin. Dərhal arılar bu ara kəsmə taxtasından, yəni diafraqma, baxın dostlar, mən hər zaman deyirəm, arı ailəsinin axırıncı çərçivəsində mütləq ara kəsmə taxtası olmalıdır.
vacibdir. Mütləq. Çünki bu arının sərhəddidir. Arı öz sərhəddini bilməlidir dostlar. Budur. Baxın, faydalanın. Gördünüz, mən sizə bunu necə göstərdim. O qaydada da eləyin. Odur ki, dostlar, sağ olun, özünüzü qoruyun, arılarınıza yaxşı baxın. Qoy 25-ci il hər kəsə uğur gətirsin. Sağ olun, özünüzü qoruyun.